Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə sözün əsl mənasında çox ucuz qiymətə satılan, gözəl təmirli iki otaqlı belə bir həyət evini sizlərə təqdim edirəm. Dəyərli izləyicilərimiz, evin giriş hissəsi, baxın belədir. Giriş hissə, koridor, mətbəx hissəsi, istifadə olur. Belə bir mətbəxi var. Mətbəxi Normal genişlikdədir. Təmiri yaxşıdır. Qiyməti həqiqətən də münasib bir qiymətdir. Yəqin ki, qiymətdə ev sahibi yenə də razılaşacaq. Yataq otağı. Tikiliş zamanı kubikdən istifadə olunub. Təmir səliqəli və yaxşı təmiri var. Ünvan Masazır qəsəbəsi, Qurtuluş 93 yaşayış kompleksi yaxınlığında yerləşir. Bura isə evin qonaq otağıdır. Diqqətlə baxın həyətanın sahəsini açıq görünüşünü nə sizlərə təqdim edəcəm. Belə bir qonaq otağı var. Səliqəli, təmiz, münasib bir qiymətə satışa çıxarılmış gözəl bir evdir. Bu hissədə isə evin arxa hissəsidir, arxa həyətidir və burada belə bir kiçik dizləməsi var. Keçək evin ön görünüşü ilə tanış olaq. Dəyərli izləyicilərimiz, evin həyət yanı sahəsinə baxın, belədir. Həyətə maşın daxil olmur. Burada yerləşir sanuzeli. Sanuzel də genişdir. Qaz, su, işıq, kanalizasiyası var. Sənəd bələdiyyə sənədidir. Yəni sayğaclar adı keçəcək və bir də evin eskiz layihəsi alan adamın adına çəkilə bilər. Evin çöldən xarici görünüşü isə baxın belədir. Ünvan Masazır qəsəbəsi, Sabah Hərili ilə arxası Qurtuluş 93 yaşayış kompleksinin arxasında, hündür ərazidədir. Sənəd bələdiyyədir. Qiymət 30.000 manat.